İqo xəbər kanalımıza xoş gəlmisiniz. Erməni və analılara kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib, müzakirələr bölməsində böyük hərflərlə Qaraqabax Azərbaycandır yazmağınızı xahiş edirik. Öncdən hər kəsə təşəkkürlər. Rusiyanın Ukrayna müdaxiləsi bütün Avropa təhlükəsizi arxitekturasının təhlükəsi yaratdığı Vaxta Moskvanın aktiv hərbi qüvvələrinin bir çox NATO ölkəsinin sərhədlərinə çatması başqa bir narahatlıq yaradır. NATO öz üzürlərini qorumaq üçün tədbirləri sərtləşdirdikcə, hərbi baxımdan neytral olan İsveç və Finlandiyada öz təhlükəsizliyini təmin etmək üçün hərəkətə keçib. Qonşuları İsveç və Finlandiyanın NATO ilə yaxın münasibətləri açıq şəkildə Rusiyanın etirazına səbəb olub. Russiya xarici işlər nazirinin sözçüsü Mariya Sakharova verdi açılışmada hər ik ölkəni hədəliyib. Finlandiya və İsveçin NATO-ya üzvlüyünün içəridə hərbi-siyasi nəticələri olacaq və ölkəmizin cavab addımları atmasını tələb edəcək. Rusiya təhlükəsi Ukrayna böhranından əvvəl də bu iki ölkədə aşkar formada hiss olunurdu. Hər iki ölkə soyuq müharibə dövründə və NATO-da nə də Varşava müqaviləsində iştirak etmişdi. İsveç 1814-cü ildə birtərəfliyini elan etməklə dünyada yeni zəmin yaratdı. 1917-ci ildə Rusiyadan müstəqilliyini qazanan Finlandiya da 1956-cı ildən bir tərəfdir. Buna baxmayaraq həm İsveçdə, həm də Finlandiya ya da NATO-ya üzövlüklə bağlı müzakirələr vaxtaşırı qızışır. Rusiyanın son addımları bu məsələni bir daha gündəmə gətirib. Rusiyanın hücumu ilə Avropa tarixində yeni qara səhifənin açıldığının deyən İsveç baş naziri Magdalena Andersson bildirib. Belə bir durumda İsveçin təhlükəsizliyi siyasətindəki xəttinin dəyişməsi Çox vacibdir. İsveçin uzun müddətdir ittifaqlardan kənarda qaldığını xatırladan Andersson, bunun ölkəsinin maraqlarına xidmət etdiyini bildirib. Hazırkı siyasətini davam etdirməyə siqnalını verən Finlandiya İsveçdən fərqli olaraq NATO-ya üzvlükdə israrlı görünür. Finlandiya baş naziri Sanna Marin bu haqda deyib. Finlandiyanın təhlükəsizlik tələb edəcəyi təqdirdə üzvlük üçün müraciət etmək hüququ var.